fəaliyyətimizin əsas müddəaları burada öz əksini tapdı. Biz inanırıq ki, 2013-cü ildə biz hər ildəki statistikamızı daha da yaxşılaşdıracağıq və bu istiqamətdə də öz addımlarımızı atacağıq. İndi iki daha kiçik belə deyək, çıxışımız var. Birinci Ermənistanla bağlı və daha sonra Azərbaycan Respublikasının büdcəsi ilə bağlıdır. Xahiş edirəm, onları da səbirlə qulaq asıb öz olduğu halda suallarınızı verməyə sizdən xahiş edirik. Ermənistan Respublikası bildiyiniz kimi seçkiləri hazırlaşır və bu seçkilər 2013-cü ilin fevral ayının 18-nə təyin olunubdur. Bu istiqamətdə artıq konkret addımlar atılıb və qeyd olunduğu kimi bu seçkilərə hazırlıq məhz bu ilin may ayında keçirilən parlament seçkilərindən sonra başladı. Onu da qeyd edək ki, həm parlament seçkilərində və gələcək prezident seçkilərində də Ermənistan əhalinin səsverməyə yanaşması kifayət qədər böyük maraq doğurur. Çünki əgər dövlətdə yoxsulluq həddi 2011-ci ildə 35%-dirsə və əgər biz xarici transferləri nəzərə almasaq, hansı ki, xaricdən gəlir, bu yoxsulluq həddi 53% hesablanır. Onu biz yox, bunu Ermənistanın rəsmi milli statistika xidməti onu bildirir və bu şəraitdə erməni xalqının adekvat səs verməsi əlbəttə ki, mümkün deyil. Həm beynəlxalq müşahidəçilər, eyni zamanda bir çox beynəlxalq qurumlar Ermənistanda səs vermənin iki əsas amilin təsiri altında baş verdiyini xüsusi olaraq qeyd edirlər. Bu, ilk növbədə qorxu və maliyyə marağı. Yəni, həm parlament seçkilər nəticəsində formalaşan parlament, orada 50%-dən çox tərkibin Ermənistanda oliqarx adlanan bir təbəqəyə aid olması, eyni zamanda həm Respublikaçılar Partiyasının, həm Çiçəkləyən Ermənistan Partiyasının maliyyə rıçaqlarını istifadə edərək səs qazanılması da buna bir daha sübutdur. Digər tərəfdən onu da qeyd edə bilərik ki, seçkilərin intriqası tipdir. Çünki hazır ki, prezident Serj Sarkisyana qarşı çıxa biləcək xarizmatik lider mövcud deyil. Keçən parlament seçki, ümumiyyətlə 2008-ci ildən sonra əsas müxalifət liderləri sayılan Ermənistanın birinci prezidenti Levon Tripetrasyan, keçmiş Xarici İşlər Naziri və İRS partiyasının rəhbəri Raf Yevanisyan, Xalq Partiyasının rəhbəri Stepan Demirçan və digərləri öz elektorat resursunu itiriblər və vahid namizəd, vahid blok ətrafında birləşmədikləri üçün və qarşılıqlı ittihamlar içərisində olduqları üçün onlar konkret və Serj Sarkisyana rəqib ola biləcək bir namizəd ortaya qoymayıblar. Yeganə namizəd və real siyasi güc hesab edilən Ermənistanın ikinci prezidenti Robert Koçaryan isə bütün bu dövr ərzində iki mənalı çıxışlar edərək siyasi vəziyyəti nəzarət altında saxlamaq istəyirdi. Daha sonra onu dəstəkləyən iki siyasi qüvvə, parlamentdə say etibarilə ikinci yeri tutan Çiçəkləyən Ermənistan Partiyası və Daşnak Sütun Partiyasına arxalanaraq bir neçə fəal addım atmağa istəyirdi ki, onun da qarşısı alındı. Serj Sarkisyan tərəfindən demək olar ki, bütün administrativ güc Çiçəklənin Ermənistan Partiyasının siyasi səhnədən sıxışdırılması istiqamətində istifadə edildi. Buna ilk olaraq hakim koalisiyada yer almaması və bunun nəticəsində Çiçəklənin Ermənistan Partiyası bir neçə nazir postunu, eyni zamanda yerli hakimiyyət orqanlarında təmsilçiliyini itirdi. Daha sonra bu partiyanın iki nömrəlisi keçmiş Xarici İşlər Naziri və birbaşa Robert Koçaryanla bağlı olan Vardan Askanyanına qarşı cinayət işinin açılması idi. Və cinayət işinin açılması və bütün bu müddət ərzində davam etdirilməsi, hansısa bir qərarın qəbul edilməməsi onu göstərir ki,
Və Robert Kochagyanın da adının bu işdə hallanması onu göstərir ki, Serj Sarkisyan prezident seçkilərinə qədər bu cinayət işini öz keçmiş müttəfiqləri və bugünkü rəqiblərinə qarşı istifadə edə bilər. Daha sonra çiçəklənən Ermənistan partiyasının sədri, Ermənistan ən zəngin insanı Qarik Tsarukyana qarşı və bizneslə qarşı olan təpkilərdə onu da qeyd etmək lazımdır ki, Qarik Tsarukyanın qudası hakim partiyanın çox vacib simalarından biri və Ermənistanın spikeridir və erməni mətbuatında dəfələrlə yazdıqları kimi məhz qudası vasitəsilə ona təsir edərək seçkilərdə iştirak etməyəcəyi bəyanatını bu yaxınlarda Qarik Tsarukyandan ala biliblər. Bu şəraitdə Serj Sarkisyan əsas onun qarşısında duran vəzifəni həyata keçirdi. Bu da ona kifayət qədər ciddi rəqibin olmamasını siyasi səhnədə təmin etdi. Bu Serj Sarkisyan üçün nəyə lazım idi? İlk növbədə seçkidə qalib gəlmək üçün. İkinci məsələ isə və əsas məsələ Ermənistanın xarici siyasətində prinsipial qərarların qəbul edilməməsi üçün bir şəraitin yaradılması idi. Bu ilk növbədə Rusiyanın təklif etdiyi geosiyasi layihə sayılan Avrasiya və Gömrük İttifaqına daxil olub və yaxud olmaması məsələsi idi. Onu qeyd edək ki, Çiçəklənən Ermənistan partiyası rəsmi olaraq bəyan etmişdi ki, o Avrasiya İttifaqına qəbul olunmaq tərəfdarıdır və əsas seçkibarı kampaniyasının da əsas bu istiqamətdə həyata keçirirdi. Nəticə olaraq Serj Sarkisyan onun xaricdən ona qarşı istifadə edə biləcək siyasi qüvvəni neytrallaşdıraraq bu mövzuda özü üçün manevr imkanlarını qazandı və belə bir proqnozlaşdıra bilərik ki, biz ki, yaxın gələcəkdə Serj Sarkisyan Avrasiya İttifaqına üzvlük haqqında konkret qərar deməyəcəkdi və onu bir neçə il ərzində uzada biləcəkdi. Bunun müqabilində Ermənistan Avropa İttifaqının ciddi danışıqlar aparır və donorlar sammitinə hazırlaşaraq Avropa İttifaqından da 800 milyondan 1 milyard avroya qədər kreditin alınması haqqında danışıqlar üçün əlverişli şərait yaradırdı. Son 5 il ərzində Serj Sarkisyan ümum erməni məsələləri ilə bağlı, ümumiyyətlə Ermənistan vəziyyətlə bağlı nələr edibdir? Biz deyə bilərik ki, onun verdiyi vədlər, onun apardığı siyasət Ermənistanın hər hansısa bir ciddi problemini aradan qaldırmadı. Misal üçün, Ermənistan büdcəsi son 5 il ərzində say etibarı 17% artıb. Yəni, biz demək, onu qeyd etməliyik ki, Serj Sarkisyan 2008-ci ildə hakimiyyətə gəldi və 2009-cu ildə baş verən maliyyə böhranı Ermənistan iqtisadiyyatına o dərəcədə zərbə vurdu ki, onun bugünə qədər özünə gəlməsi kifayət qədər böyük sual doğur. Daha sonra Ermənistandan insanların axını, rəsmi statistika, yəni rəsmi Ermənistanın Milli Statistika Xidmətinin məlumatına görə Ermənistandan 2 milyon 53 min insan bu ilin 11 ayı ərzində çıxıbdı və ancaq 1 milyon 981 min insan geri qayıdı. Yəni, mənfi saldo 72 min nəfərdir. Rəsmi statistika ilə yenə də biz nəzər salsaq görərik ki, son 3 il ərzində Ermənistanı bir tərəfli olaraq 155 min insan tərk edirdi. Yəni, bunu Ermənistan hökuməti rəsmi olaraq bəyan edir. Buna, belə deyək, nümunə olaraq da bunun təsdiqini tapmaq üçün biz bir ay bundan qabaq Ermənistanın baş nazirinin Rusiyanın Rossatrudniçestvo təşkilatının əhali köçürülmə proqramına qarşı çıxması idi ki, çünki bu proqramla artıq 15 minə yaxın erməni Sibir şəhərlərinə köçürülmüşdür. Bununla da rəsmi statistika ilə erməni əhalisinin son 3 ildə 5%-ni bir tərəfli olaraq Ermənistanın tərk edilməsini biz deyə bilərik. İndi bir tərəfdən bizdə rəsmi təsdiq olunmuş say var, digər tərəfdən şişirdilmiş erməni əhalisi var. Yəni, əgərləri biz ona nəzərə alsaq ki, ATƏT-in də
müvafiq qurumların hesabatlarında bildirilirdi ki, Ermənistan əhalisi 2,9 milyon yox, 2 milyona yaxındır və bu faiz nisbətinin də kifayət qədər böyük olmasını biz bir daha nəzər yetirə bilər. Əlbəttə, Ermənistan hakimiyyəti üçün bu rəqəm kifayət qədər normal rəqəmdir, çünki nə qədər çox enerjili, cavan insanlar Ermənistanı tərk eləsə, o qədər də çox əhalidən o təpki və yaxud siyasi aktivlik əlbəttə ki, müşahidə olunmayacaqdır. Nəticə olaraq biz nəyə gələ bilərik? Nəticə olaraq onu qeyd edə bilərik ki, fevral seçkiləri kifayət qədər maraqsız keçəcəkdir. Əhalinin fəallığı o qədər də hiss olunmayacaqdır və Serj Sarkisyanın qalib gəlməmək üçün hər hansısa bir ciddi problem olmayacaqdır. O vaxta qədər ki, xarici qüvvələr buna qarşı hər hansısa bir, xarici sponsorlar buna qarşı hər hansısa bir ssenarini ortaya qoymasın. Ermənistan ikinci siyasi qüvvəsi olan Çiçəklənən Ermənistan Partiyası kifayət qədər ciddi problemlərlə üzləşə bilər. Çünki seçkidə heç kəsə səs verməmək çağırışında bulunubdur. Eyni zamanda rəsmi olaraq nə iqtidarda və rəsmi olaraq nə müxalifətdə təmsil olunur. Və belə bir simasızlıq və tərəf tutmamaq şəraitində əlbəttə ki, bu siyasi partiyanın gələcəkdə hansı strategiyanın tutması da şübhə doğurur. Amma son bir neçə ay ərzində Çiçəklənən Ermənistan Partiyasının digər Ermənistan müxalifət partiyaları ilə isti münasibətləri nəzərə alaraq, maliyyə resurslarının zənginliyini nəzərə alaraq və yeni nəslin, Ermənistan müxalifətinin yeni nəslinin formalaşdığını nəzərə alaraq, onu demək olar ki, Serj Sarkisyana yaxın illər ərzində güclü bir birləşmiş müxalifət təmsil edə bilər. Hansını ki, ənənəvi olaraq xarici sponsor qismində çıxış eləyən Rusiya yox, məhz Qərb tərəfindən dəstəklənməsi də gözlənilən hallardır. Son olaraq qeyd edək ki, Ermənistan öz əsas məsələsini, Ermənistan inkişafı məsələsini həll edə bilməmişdir və Azərbaycanla olan bağlı sərhəd, Türkiyəyə olan bağlı sərhəd Ermənistanın xarici siyasətində, Avropa yaxınlaşmasında da çox ciddi şəkildə problem yaradır və bu istiqamətdə də Ermənistan hər hansısa bir ciddi nailiyyətlərə nail olmayıbdır və yaxın gələcəkdə də olmayacaqdır.